Salam. Sizin mebellər xoşumuza gəlir. Ancaq keyfiyyətindən əmin olmaq istəyirik. O halda sizi fabrika aparım. Fabrikdəki Alman mütəxəssisimiz sizə məlumat versin. Fabrikin bu dərəcədə müasir olduğunu bilmirdik. Bəs mebelin dözümlülüyünü necə yoxlayırsınız? Məhsulumuzun keyfiyyəti Alman standartlarına uyğundur. Gördüyünüz kimi, mebelin bütün hissələri burada yoxlanılır. Satışa yalnız yoxlamadan keçmiş hissələr göndərilir. Nəticədə, Embavud istehsal keyfiyyətinə zəmanət verir. Artıq Embavudun keyfiyyətindən də əmin oldum. Çox gözəldir. Embavud, keyfiyyətə zəmanət.